13-cü fəsil. Peyğəmbər sallallahu əleyhi və səlləmin üzüyü sağ əlinə geyməsi barədə varid olanlar. İmam Əbu İsa Ət-Tirmizi bu fəsilə belə ünvan qoymaqla Peyğəmbər sallallahu əleyhi və səlləmin üzüyü sağ əlinin barmağına geydiyini bildirir. İmam Əbu Davud isə bu hədisləri öz kitabında varid etmiş və Peyğəmbər sallallahu əleyhi və səlləmin üzüyü həm sağ əlinin həm də sol əlinin barmağına geydiyini xəbər vermişdir. Rəvayətlərə nəzər salan adam Peyğəmbər sallallahu əleyhi və səlləmin hər ikisinə üzük geydiyini görə bilər. Demək, istər sağ, istərsə də sol əlin barmağına üzük geyinmək olar. Hansı barmağa üzük geyinmək məsələsinə gəlincə, qeyd etmək lazımdır ki, Peyğəmbər s.ə.v. orta və işarə barmaqlarına üzük geyməyi qadağan etmişdir. Rəvayət edilir ki, Əli ibn Əbi Talib radiyallahu orta və işarə barmağını göstərib demişdir. Rasulullah s.ə.v. mənə bu və bu barmağıma üzük geyməyi qadağan etmişdir. Hədis Səhih Müslimdə. Onu da qeyd edək ki, mötəbər hədislərdə Peyğəmbər sallallahu əleyhi və səlləmin üzüyü kesələ barmağına geydiyi varid olmuşdur. Rəvayət edilir ki, Ənəs ibn Malik radiyallahu anh Peyğəmbər sallallahu əleyhi və səlləmin üzüyü bu barmağında idi demiş və sol əlinin kesələ barmağına işarə etmişdir. Bu hədisi də Müslim rəvayət edir. İslam alimləri bu xüsusda rəvayət edilmiş hədislərə əsaslanaraq barmağa üzük geyməyin hökmünü 3 qismə bölmüşlər. Üzüyü çeçələ barmağa geymək müstəhəb, sünnə, orta və işarə barmaqlarına geymək qadağan, adsız barmağa geymək mübah və nəhayət baş barmağa geymək bəzilərinin rəyinə görə mübah, bəzilərinkinə görə isə qadağan hesab edilir. İmam Nəvavi rahimahullah bu xüsusda demişdir. Müsəlmanlar yekdil rəydədirlər ki, kişi xeylağı üçün üzüyü çeçələ barmağına geymək sünnədir. Qadın isə üzüyü istədiyi barmağına geyə bilər. 95-ci hədis. Əli ibn Əbi Talib radiyallahu anh demişdir. Peyğəmbər sallallahu əleyhi və səlləm üzüyü sağ əlinin barmağına geyərdi. Bu hədisi Əbu Davud, Nəsai rəvayət etmiş və Muhammed Nasirəddin Albani Muxtasəri Şəmail əsərində onun səhih olduğunu demişdir. 96-cı hədis. Muhammed ibn Yahya bizə rəvayət etmişdir ki, Əhməd ibn Salih bizə belə rəvayət etmişdir. Bizə Abdullah ibn Vahib, Süleyman ibn Bilaldan, o da Şərik ibn Abdullah ibn Əbu Nəmirdən bu hədisin bənzərini rəvayət etmişdir. 97-ci hədis. Həmməd ibn Sələmə demişdir. Mən İbn Əbu Rafinin üzüyü sağ əlinin barmağına geydiyini gördüm və ondan bunun səbəbini soruşdum. Dedi, mən Abdullah ibn Cəfərin üzüyü sağ əlinin barmağına geydiyini gördüm. Abdullah ibn Cəfər deyərdi, Rasulullah sallallahu aleyhi və səlləm üzüyü sağ əlinin barmağına geyərdi. Bu hədisi Tirmizi Nəsai rəvayət etmiş və Muhammed Nasirəddin Albani Muxtasəri Şəmail əsərində onun səhih olduğunu demişdir. Əbu Cəfər, Abdullah ibn Cəfər ibn Əbu Talib Əl-Haşimi Əl-Quraşi radiyallahu anhına Peyğəmbər sallallahu aleyhi və səlləmin əmisi nəvəsi və az yaşlı sahabələrindəndir. Atası Mu'tə döyüşündə şəhid olduqdan sonra Peyğəmbər sallallahu aleyhi və səlləm onu öz himayəsinə götürmüşdür. 98-ci hədis. Abdullah ibn Cəfər radiyallahu anh demişdir. Peyğəmbər sallallahu aleyhi və səlləm üzüyü sağ əlinin barmağına geyərdi. Bu hədisi İbn-i Macə rəvayət etmişdir. Hədisin isnadında keçən İbrahim ibn-i Fadil əl-Məxzumi mətruq rabidir. Lakin hədisin mətni səhiyyidir. Əvvəlki mətnlər bu mətnin səhiyy olduğunu xəbər verir. 99-cu hədis Cəbir ibn-i Abdullah radiyallahu anh rəvayət etmişdir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm üzüyü sağ əlinin barmağına geyərdi. Bu hədisin isnadında keçən Abdullah ibn Meymun ibn Davud əl-Qaddah mətruq ravidir. Lakin, yenə hədisin mətni səhihdir. 100-cü hədis.
Səlt İbn Abdullah demişdir. Abdullah İbn Abbas üzüyü sağ əlinin barmağına geyərdi. Yadıma gəlir ki, o belə deyəndi. Rasulullah sallallahu aleyhi ve sellem üzüyü sağ əlinin barmağına geyərdi. Bu hədisi Əbu Davud, Tirmizi rivayet etmiş və Muhammed Nasrəddin Albani Muxtasar-ı Şəmail əsərində onun Həsən olduğunu demişdir. Bu hədislərin hamısı gördüyünüz kimi bir-birini qüvvətləndirir. Hədisin mətni səhihdir. 101-ci hədis. İbn Ömər radiyallahu anhüma rivayet edir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm özünə gümüş üzük düzəltdirmişdi. Qaşını da barmağının alt tərəfinə keçirmiş və üstünə Muhammedur Rasulullah sözünü həkk etdirmişdi. Sonra o, kimsənin öz üzüyü üstünə belə bir yazı həkk etdirməsini qadağan etdi. Bu, həmin üzüktür ki, Muayqibin əlindən əris quyusuna düşmüşdür. Bu hədisi Buxari, Müslim, Abu Davud, Nəsai və İbn-i Macə rəvayət etmişdir. Muayqib İbn-i Əbu Fatimə Əd-Dəvsi radiyallahu anhu Peyğəmbər s.ə.v-in sahabəsidir. Həbəşistana hicrət edənlərdəndir. Hədisdən belə başa düşülür ki, həmin vaxt o, Osman radiyallahu anhu'nun yanındaydı, o quyunun başında. Və ola bilsin ki, Osman radiyallahu anhu üzüyü əlində o üz bu üzə çevirir. Sonra onu Muayqibə ötürüb, o da onu əlinə alan zaman əlindən həmin quyuya salır. Və beləliklə də Peyğəmbər sallallahu aleyhi ve sellemin üzüyünü itiriblər. Əli İbn Muhammed el-Harawi demişdir. Alimlər demişlər ki, Peyğəmbər sallallahu aleyhi ve sellem bu xüsusda heç bir şey buyurmamışdır. Odur ki, üzüyün qaşını barmağın istər üst tərəfinə, istərsə də alt tərəfinə salma olar. Sələflər bunun hər ikisini etmişlər. İbn Abbasdan radiyallahu anh, üzüyünün qaşını barmağının üst tərəfinə saldığı varid olmuşdur. İbn Abbasın üzüyünün qaşı barmağın üst tərəfində idi. Lakin daha əfzəli Peyğəmbər sallallahu aleyhi ve sellemin etdiyini etməkdir. Hərəvinin sözü bitir. Bu da dəlildir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem həmin üzüyü gözəl görünmək üçün geyinmirdi. Ancaq öz ehtiyacını ödəmək, yəni onunla məktublara möhür vurmaq üçün ondan istifadə etmişdir. 102-ci hədis. Cəfər ibn Muhammed öz atasından belə rəvayət etmişdir. Həsən və Hüseyn sol əllərinin barmağında üzük gəzdirərdilər. Bu hədisi Tirmizi rəvayət etmiş və Muhammed Nasrəddin Albani Muxtasar-ı Şəmail əsərində onun səhih olduğunu demişdir. Cəfər ibn Muhammed, İbn Ali, İbn Hüseyn, İbn Ali, İbn Əbu Talib el-Haşimi rahimehullah Cəfər-i Sadiq kimi tanınır. Hicrətin 80-ci ilində dünyaya gəlmişdir. Ənəs ibn Malik və Səhəl ibn Sa'd kimi sahabələri görmüşdür. Cəfərin anası Ummu Farva bint Əl-Qasim ibn Muhammed ibn Əbu Bakr Siddiqdir. Radiyallahu anh. Ummu Farvanın anası isə, yəni Cəfərin nənəsi ana tərəfdən, Əsma bint Abdurrahman İbn Əbu Bakr Əs-Siddiqdir. Radiyallahu anh. Ona görə də Cəfər Sadiq demişdir. Əbu Bakr Əs-Siddiq radiyallahu anh məni iki dəfə dünyaya gətirmişdir. Anası da nənəsi də Əbu Bakr tərəfdəndir. Subhanallah. Radiyallahu anh. Atası Əbu Cəfər Əl-Bakir Muhammed İbn Ali İbn Hüseyin İbn Ali İbn Əbu Talib Əl-Həşimi Əl-Quraşi Rahiməllah Hicrətin 56-cı ilində dünyaya gəlmişdir. 103-cü hədis. Ənəs ibn Malik radiyallahu anh demişdir. Peyğəmbər sallallahu aleyhi ve sellem üzüyü sağ əlinin barmağına geyərdi. Bu hədisi Nəsai rəvayət etmiş və Muhammed Nasrəddin Albani Muxtasar-ı Şəmail əsərində onun səhih olduğunu demişdir. Əbu İsa Tirmizi demişdir.
Bu, qərib hədisdir. Biz Səid ibn Əbu Arubadan bu hədisi qatəd edən, o da Ənəsdən, o da Peyğəmbər sallallahu aleyhi və səlləmdən yalnız bu ləfz ilə rəvayət etdiyini bilirik. Hərçənd qatəd edən hədis rəvayət etmiş ravilərdən bəziləri qatəd edən, o da Ənəsdən Peyğəmbər sallallahu aleyhi və səlləmin üzüyünü sol əlinin barmağına geydiyini rəvayət etmişlər. Lakin bu hədis səhih deyildir. Sanki Əbu İsa Tirmizi rahimahullah üzüyü sağ əlin barmağına geyməyi dəstəkləyir. O rəyi dəstəkləyir. Odur ki, onunla bağlı, yəni sağ əlin barmağına üzüyü taxmaqla bağlı rəvayətləri gətirir. Sol əl ilə bağlı rəvayətləri isə zəif sayır. Və bu fəslin sonuncu hədisi 104-cü hədis. İbn Ömər radiyallahu anhına demişdir. Peyğəmbər sallallahu aleyhi və səlləm özünə qızıl üzük düzəltdirmişdi. Və o, bu üzüyü sağ əlinin barmağına geyərdi. Sonra bəzi adamlar özləri üçün qızıl üzük düzəltdirdilər. Peyğəmbər sallallahu aleyhi və səlləm bunu görəndə barmağındakı üzüyü çıxarıb kənara atdı. Və mən heç vaxt bu üzüyü geyməyəcəyəm dedi. Onda həmin adamlar da öz üzüklərini çıxardıb atdılar. Hədisi Buxari, Müslim, Abu Davud, Tirmizi, Nəsai və Əhməd rəvayət etmişdir. Bu hadisə kişilərə qızıl üzük qadağan edilməmişdən əvvəl olmuşdur. Demək, kişilərə qızıl üzük geymək əvvəl caiz olmuş, sonra isə onun hökmü nəsx edilmişdir. Bəra ibn Azibdən rəvayət edilmiş hədisdə deyilir ki, Peyğəmbər s.ə.v. sahabələrinə qızıl üzük geyməyi qadağan etmişdir. Bu hədisi də Buxari rəvayət etmişdir. Buradan nə nəticə çıxır? Səhih Əl-Buxarini oxuduqda bu hədisə rast gəlsən və bu hədisə rast gəlsən, elə güman edəcəksən ki, ziddiyyət var. Nəsx mənsux məsələsini bilməyən adam haradan bilsin ki, bu hədislərin hansı digərini nəsx edir. Allahdan istəyən budur ki, Allah subhanahu aleyhi bizlərə Peyğəmbər s.ə.v-in hər bir sünnəsində, ən xırda sünnəsində belə ona oxşamağı bizə nəsib eləsin. Onun yolunu tutub yetməyi, axıra kimi bu dünyada mömin kimi yaşamağı, mömin kimi bu dünyadan köçməyi, möminlərlə həşr olunub, onlarla bərabər cənnətdə Peyğəmbər s.ə.v-in yanında olmağı nəsib eləsin. Subhanakallahumma və bihamdik, əşhədu ən lə iləhə illə əntə, əstəğfiruka və ətubu iləyk.